uşaqlardır. Azad Həsənov deməli Litva Respublikasında yaşayır. Müsavat Partiyasının üzvüdür. 2018-ci ilin oktyabr ayının 11-də Azərbaycan Respublikasına gəlib. Gəlişinin də səbəbi ondan ibarət olub ki, atası ağır xəstədir, onkoloji xəstədir. Atasına baş çəkmək üçün gəlib. Oktyabr ayının 11-də də elə atası ilə görüşdükdən bir qədər sonra Bakı Şəhər Baş Polis İdarəsinin əməkdaşları tərəfindən saxlanılıb, Bakı Şəhər Baş Polis İdarəsinə aparıblar və üzərinə narkotik vasitə qoyulub. 234.3-cü maddə ilə ittiham veriblər küllü miqdarda. Bu gün də onun deməli məhkəmənin ilkin hazırlıq iclası idi. Biz tərəfimizdən vəsadət verildi onun həbs qətimkan tədbirinin ev dustaqlığı qətimkan tədbiri ilə əvəz edilməsinə. Təəssüf ki, məhkəmə istintaq dövründə yol verilən nöqsanlara yenidən yol verdi və heç bir qanunu əsas olmadan həbs qətimkan tədbirini ev dustaqlığı qətimkan tədbiri ilə əvəz etmədən saxladı. Yəni, işin halı ümumiyyətlikcə bundan ibarətdir. Azad Həsənov Azərbaycanda cəmi 5-6 saat qalandan sonra onu polis əməkdaşları həbsə alıblar və üzərinə narkotik vasitə qoyublar. Həbsi siyasi motivli sayırsınız? Təbii həbs siyasi motivlidir, Müsavat Partiyasının üzvü olması ilə bağlıdır və Azad Həsənovu ilkin tutan gündən də məhz onun ancaq siyasi fəaliyyəti ilə maraqlanıblar, Facebook səhifəsində nələr yazıb, kimə yazıb. Onu sizə deyim ki, istintaqın yekununda hüquq mühafizə orqanının bir əməkdaşı dedi ki, biz maraqlandıq, gördük ki, Azad Həsənov heç kim haqqında təhqiramiz söz yazmayıb, ifadə işlətməyib. Və biz bunu yoxladıq, indi yəqin ki, obyektiv baxılar. Yəni, bunlar bununla etiraf edirlər ki, Azad Həsənovu sırf siyasi fəaliyyətinə görə həbs alıblar.